yürüyüm münasibətilə bütün uşaqlarımızı təbrik edirəm. Onlara sağlam həyat, xoşbəxt, qayğısız bir həyat arzu edirəm. Arzu edirəm ki, bütün uşaqlıqları müharibəsiz, dərdsiz, kədərsiz geçsin. Və uşaqlara öz uşaqlıqlarından səmərəli istifadə eləməyi, öz uşaqlıqlarını doya-doya yaşamağı arzu edirəm. Çünki çalışın sonradan bizim kimi deməyəsiniz ki, qayıt uşaqlığım, qayıt bir anlı. İtən günlərimi tapmaq istərəm. Minib axşam üstü qarqa atımı yollardan yollara çatmaq istərəm. Qayıt uşaqlığım, qayıt bir anlı. Yeriyib, yürüyüb, qaçmaq istərəm. Səhərdən çiğnimdə məktəb çantası, sinib otağını açmaq istərəm. Qayıt uşaqlığım, qayıt bir anlı. Mən səni bağrıma basmaq istərəm. Nənəmin saxlanca ala çatıyla ağaçdan yerləncə yasmaq istərəm. Qayıt uşaqlığım, qayıt bir anlı. Sən niyə tez keçdin bilmək istərəm. Həyat şirin imiş. Mən bu dünyaya yenidən doğulub gəlmək istərəm. Bütün uşaqlara uşaqlıq xoşbəxtliyini yaşamaq arzu edirəm. Və deyirəm, dünyanın hər yerində xoşbəxt olsun uşaqlar. Tədbirimizin bütün iştirakçılarını, əziyyəti keçən bütün müəllimləri səhnəyə dəvət edirəm. Buyurun, əziz uşaqlarımız. Dünyanın hər yerində xoşbəxt olsun uşaqlar. Thank you.